Vəleykum salam. Amma o söz ki, deyirlər ki, qamət bölür. Qamət düz deyirlər. Qamət haqqla batılı bölür. Amma haqqı bölmür heç vaxt. Hə, haqqı bölmür. Sadəcə bu aldadıcı sözdə, yəni pis göstərmək istəyirlər. Deyirlər, görürsünüz, biz qardaşıq, qardaşlıq. Hamımız bir yey, bir çay, bir namaz qılaq. Amma gəldi ki, yox, bunlar dayanmasın bizlə. Bunlar belə şey göstərmək istəyirlər ki, qamət pisdir, cəmaatı bölür. Qamət heç vaxt cəmaatı bölməz. Haqq cəmaatı heç vaxt bölməyib. Əgər kimisə mən yaxın qoymuram, uzaqlaşdırmışam və çəkindirirəm ondan, onda problemlər var dini məsələlərdə, mənhəc məsələlərdə. Ona görə bu bölmək deyil. Bu bölmək deyil. Bu əksinə, yəni haqda qalmağın şərtlərindən biridir. Bidətəni bəyan eləmək və onlardan çəkindirmək, xüsusən də müasir bidətçiləri, hizbləri. Hizbiyyə girmişdi sələflərin arasına. Elhamdülillah Allah Teala ifşa elədi onları və qoruduq bu dəvəti. Amma qaldı ki, onlar özləri gedib, yox, mən uzaqlaşdırmışam. Düzü qovmamışam. Bunlar mənim evimdə deyildilər ki, sadəcə onlardan çəkindirdim və onlardan uzaqlaşdım özüm də, onlar olan yola getmədim və belə də mövqe bildirdim və salam.